Noyabrın 4-ü qətlə yetirilən İsrailin baş naziri İtzhak Rabin bugün Qüds şəhərində dəfn edildi. İtzhak Rabin Fələstinlilərlə sülh prosesinin inkişafını dəstəkləyən 130 minlik mitingdə iştirak edərkən 20 yaşlı hüquq fakültəsinin tələbəsi milliyətçi Yahudi olan İqal Əmir tərəfindən tapanca ilə qətlə yetirildi. 1 metr məsafədən atılan 2 güllə baş naziri ölümcül yaralayır, 3-cü güllə isə İtzhak Rabini öz bədəni ilə örtən mühafizəçisinə dəyir. Həkimlərin səhərlərinə baxmayaraq 1 saatdan sonra İsrailin baş naziri xəstəxanada vəfat edir. Qatil isə dindirilmədə bildirir ki, artıq 2 dəfə hökumət başçısına sui-qəsd planlaşdırır. Müstəntiqlər ona qurbanın vəfatından xəbər verdikdə İqal Əmir öz məmnunluğunu bildirir. Dünyanın bir sıra ölkələrinin rəhbərləri bu qətlə münasibətlərini bildirir. ABŞ prezidenti Bill Clintonun əmri ilə bütün Amerikada matəm əlaməti kimi bayraqlar alçaldılır. Bill Clinton, İordaniya kralı Hüseyn və qətl salsıdan digər liderlərlə birlikdə Azərbaycanın başçısı Heydər Əliyev də İsrailin prezidenti Ezer Weizmana başsağlıq məktubu göndərir. Məktubda Heydər Əliyev bu fəciəli hadisə ilə əlaqədar öz kədərləndiyini bildirərək terrorizmin hansı şəkildə olursa olsun əleyhinə olduğunu vurğulayır. İtzhak Rabinin Qüdsdəki bugünkü dəfn mərasimində Bill Clinton, Viktor Çernomirdin və digər dövlət və hökumət rəhbərləri ilə yanaşı Azərbaycanın baş naziri Fuad Quliyev və Xarici İşlər Nazirinin müavini Albert Salamov da iştirak etdi. Peşəkar hərbiçi olan İsrailin baş naziri İtzhak Rabinin cəsədi əskəri ehtiramlarla torpağa tapşırıldı. İsrailin baş naziri İtzhak Rabinin qətlə yetirilməsi ilə bağlı İsrailin Azərbaycandakı səfirliyində keçirilən mərasimdə ölkə prezidenti Heydər Əliyev, parlament spikeri Rəsul Quliyev, Xarici İşlər naziri Həsən Həsənov və digər rəsmi şəxslər iştirak edirdi. Heydər Əliyev səfirliyin xatirə dəftərinə İtzhak Rabinin böyük siyasətçi olduğunu qeyd edərək, onun yaxın şərqdə sülhün bərpa edilməsindəki fəaliyyətini yüksək qiymətləndirdi. Ölkə prezidenti İsrailin Azərbaycandakı səfiri cənab Eliyazır Yotvata Azərbaycan xalqı və şəxsən öz adından başsağlığı verdi. Daha sonra Heydər Əliyev və cənab Yotvat İsrail televiziya proqramı ilə İtzhak Rabinin dəfn mərasimini canlı yayılma gedən verilişə tamaşa etdi. Xumar Cəfərov və Azər Qarayev, xəbərçi İsrail səfirliyindən. Baş nazir sülh tərəfdarlarının mitinqində qətlə yetirilib. Ona görə biz belə hesab edirik ki, o sülh yolunda şəhid olub. Bildiyiniz kimi, mərhum yaxın şərqdə bütün ölkələrlə, o cümlədən Fələstinlilərlə sülhə nail olmağa özünü həsr etmişdi. Buna görə məndə heç bir şübhə yoxdur ki, sülh prosesi nəyi ki dayanmayacaq, hətta daha da inkişaf edəcək. Mən onu da demək istərdim ki, çox bir az hissə istisna olmaqla İsrail xalqının çoxluğu sülh prosesini dəstəkləyir. Müxalifət isə sülh prosesinin əleyhinə deyil, ziddiyyatlar yalnız sülhə istiqamətdəki yollara münasibətdən ibarətdir. Amerika Birləşmiş Ştatlarının yeni müstəqil dövlətlər üzrə məsləhətçisi James Collins jurnalistlərə Azərbaycanın rəsmi dairələri ilə görüşündən danışaraq bildirdi ki, səfər zamanı iqtisadi, siyasi, müdafiə məsələləri üzrə ikitərəfli əlaqələrin inkişafı haqqında danışıqlar aparılıb. Bundan başqa cənab Collins Azərbaycan dövlətinin inteqrasiya və ölkənin təhlükəsizlik məsələsinin müzakirə edildiyini bəyan etdi. O, Amerika və Azərbaycan prezidentlərinin ikitərəfli münasibətlərinin inkişafı üçün əməli iş görməsinə hazır olduqlarını qeyd etdi. Azadlıq aktının 907-ci düzəlişinin ləğv edilməsinin Amerika hökumətindən asılı olduğunu nəzərə çatdıran qonaq dedi ki, bu düzəlişin ləğvi bölgədə sabitlik tam təmin olunduqdan sonra həyata keçə bilər. Amerika Birləşmiş Ştatlarının Müdafiə Nazirinin müavini Ashton Carter bildirdi ki, müdafiə üzrə iki tərəfli əlaqələrin inkişafı indiki dövr üçün əsas məsələdir. O, Azərbaycanın dünya səviyyəsinə çıxacaq ölkə olacağına əmin olduğunu qeyd etdi. Cənab Carter Qarabağ müdafiə işində Amerika Birləşmiş Ştatlarının hələlik imkanlarının məhdud olduğunu vurğuladı. Daha sonra James Collins Xəzərin statusu ilə bağlı bildirdi ki, bu məsələ hər bir dövlətin hüququ nəzərə alınaraq həll edilməlidir. Çıxışının sonunda cənab Collins seçkilərin ədalətli keçəcəyinə ümid etdiyini qeyd edərək dedi ki, bu prosesdə Amerika müşahidəçiləri fəaliyyətlərini davam etdirəcək. Xumar Cəfərov, Məhman Cəbrayılov, xəbərçi mətbuat konferansına. Ömrünün son həftəsini yaşayan Milli Məclisin dünənki iclasında kvorum müşkül məsələyə çevrildi. Kvorum yığılana qədərki bekarçılığı, Şadman Hüseynovla Rəsul Quliyevin məlum deputat siyasi ilə bağlı zarafat atışmaları, Şadman Hüseynovun metro faciəsi ilə bağlı sorğusuna baş prokurorun cavabı aradan qaldırdı. Bu arada Firidun Cəlilovun zala daxil olduğunu görən spiker kvorumun alındığını bəyan edərək baş prokurora bildirdi ki, sən elə təqdimat da oxu. Baş prokuror Eldar Həsənovun təqdimatından bəlli oldu ki, 30 may 1990-cı ildə öldürülən Azərbaycan Nəşriyyatının direktoru Əjdər Xanbabayevin qatili Tarıq Quliyev həbs edilib. Bu, onun sözlərinə görə qətlin sifarişçisi Ali Sovetin deputatı Seyfəl Babayevdir. Və Milli Məclis yeşdirliklə Seyfəl Babayevin istinafa cəlb və həbs barədə təqdimata razılıq verdi.
Milli Məclisimdə Yevlax Şəhər Sovetinin deputatı Hakim Təmmazovun və Şəki Şəhər Sovetinin deputatı Hakim Şərifovun həbsi barədə təqdimatı müsbət əldə etdi. Sonda spiker qonaqlıq barədə təklifi də səsləndirməyi unutmadı. Beləliklə məclis daha bir neçə nəfərin həbsinə fərman verməklə öz milliliyini bir daha təsdiq etdi. Anar Yusufoğlu Milli Məclisdən. Mən birmənalı Azərbaycan dilinin tərəfdarıyam. Hələ 1992-ci ildə türk dili ifadəsinin əleyhinə idim və müzakirələr zamanı bir yoldaş məni tarixi bilməməkdə günahlandıraraq manqurt adlandırdı. Bundan sonra çalışıb bu məsələnin tarixini öyrəndim. Doğrudan da 1936-cı ilə qədər dilimiz türk dili olub. Amma fikrimcə Azərbaycan dili həm millətçiliyimizin inkişafına, həm dövlətçiliyimizin möhkəmlənməsinə, həm də milli qürurun əsaslanması üçün vacibdir. Bütün bunları Səfa Mirzəyev bizimlə söhbətində bildirdi. Anar və Mehman Ali Sovetdən. Ümumiyyətlə normal iqtisadiyyatı, normal maliyyəsi və bank sistemi olan ölkələrdə büdcə kəsi adətən bu qaydada ki, bizdə bank hesabına maliyyələşir, belə maliyyələşmir. Ona görə biz bu praktikanı tədricən aradan qaldırmaq üçün və 96-cı ildə ümumiyyətlə buna son qoymaq üçün 95-ci ilin 4-cü rübündə belə bir addım atdıq. Yəni onu minimum həddə yendirib və 96-dan bu praktikanı keçəcək. Əgər 96-cı ilin gedişatında büdcəyə kredit lazım olacaqsa, bank krediti, bunun qarşısını heç kim almayıb. Sadəcə olaraq başqa təşkilatlar necə ki, krediti götürürlər bankdan. Maliyyə Nazirliyi elə götürəcək. Zərurət olar ki, güzəşt olmayacaq. Hər bir nazirlik, hər bir komitə öz sahəsində müəyyən təlimatlar hazırlayır, o birilərinin xəbəri olmadan. Bu qurum bir yerdə oturub işləsə, normativ sənədləri, təlimatları, məsələn, vergiden yayınmanın qarşısını almaqdan ötəri nə etmək lazımdır, bu qurum birlikdə fikirləşsin. Qaçaqmalçılığın qarşısını almaqdan ötəri nə etmək lazımdır, bu qurum birlikdə fikirləşsin. Yəni, hamının ağlı, hamının fikri bir yerə cəmləşsin, bir yerdə müzakirə olunsun və vahid bir sənəd ortalığa çıxsın ki, o sənədlə də hamı işləyə bilsin. Ataların da misalı var, iki baş bir başdan daha ağıllıdır. Bugün Kamera Musiqisi zalında klassik musiqi gecəsi keçirildi. Gecədə Bakı Musiqi Akademiyasının tələbələri Beethoven, Mozart, Chopin, Schubert və başqa bəstəkarların əsərlərini ifa edirdi. Bakı Musiqi Akademiyasının tələbələri noyabrın 21-də Kamera Musiqisi zalında Neft Konsorsiumuna həsr olunan silsilə konsertləri həmin çıxışla açacaqlar.